Təhlükəsizlik Şurası Azərbaycandakı Türkiyəli hərbiçilərin fəaliyyətini müzakirə edəcək. İyunun 2-sində Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın sədrliyi ilə ölkənin Milli Təhlükəsizlik Şurasının iclası keçiriləcək. Kanal 13 TRT Haberə istinadən xəbər verir ki, bu il üçüncü dəfə baş tutacaq toplantının gündəliyi açıqlanıb. İclasda İraqın şimalında terrorçulara qarşı keçirilən pəncə əməliyyatının gedişi, Kipr məsələsi, Egey və Aralıq dənizindəki vəziyyət, Türkiyə ordusunun Azərbaycan, Liviya və Suriyadakı fəaliyyəti, terrora qarşı mübarizə və digər strateji məsələlər müzakirə ediləcək.